Salam, hər vaxtınız xeyirli olsun. Psixoklinik və Oyun Məktəbinin təşkilatı dəstəyi ilə Psixoloqun Sualları adlı podkastımıza xoş gəlmisiniz. Bugünkü qonağımız Əsmər Əskərova. Xoş gəlmisiniz. Xoş gördük Anara xanım. İstəyirəm özünüzü siz təqdim edəsiniz. Çünki bugün mövzumuz çox önəmlidir və valideynlər üçün düşünürəm ki, hər biri üçün bu çəkilişimiz çox vacib olacaq. Buna görə də istəyirəm özünüz haqqında məlumat verəsiniz və nəyə görə siz bizim qonağımızsınız. Mən Əsmər Əskərova, autizmli övladı olan bir anayam, valideynəm və artıq 5 ildir ki, autizm sahəsini araşdırıram. Ona görə deyərdim ki, həm də autizm sahəsində araşdırmaçı ekspertəm. Dünyanın hər yerində belə bir ifadə var. Autizm spektr pozuntusu diaqnozu qoyulmuş, yəni övladı olan analar bəzən mütəxəssislərdən daha geniş bir araşdırma, belə deyək də, dönəmi keçir. Həqiqətən də bir çox valideynlər hətta bizim yanımıza gələndə o qədər belə bilgilidirlər, o qədər maariflidirlər ki, həmin valideynlər bir müddətdən sonra həqiqətən də ixtisaslarını dəyişir, mütəxəssis olur, oxuyurlar, təhsil alırlar və ətrafdakı insanlara daha düzgün, daha sağlam bir informasiya ötürə bilirlər. Ona görə də sizin kimi valideynlərin danışması, valideynləri maarifləndirməsi həm bir tərəfdən empati bacarığına görə valideynlər sizi onu anladığınızı hiss edib daha çox güvən yaradacaq. Həm də siz vəziyyətin içindəsiniz deyə düşünürəm daha real кейslərlə, daha real nümunələr verəcəksiniz. Buna görə də həqiqətən çox sağ olun. Dəvətimi qəbul etdiyib gəldiyiniz üçün bizim üçün çox önəmlidir. Əsmər xanım, əslində sizin övladınızın yaşı 5 deyil, düzdürmü? Xeyr. 7 yaşı var. Amma deyirsiniz 5 ildir araşdırıram. Bu autizm spektr pozuntusu diaqnozu ilə nə vaxt qarşılaşdınız? Necə hiss elədiniz? Ümumiyyətlə oğlumun diaqnozuna qədər autizm haqqında belə bir geniş məlumatım yox idi. Bəli, filmlərdə görmüşdüm ki, belə diaqnozlar var. Bilirsiniz, Yağış Adam filmi var, sonra Ben Affleck'in Accountant filmi var. Orada görmüşdüm autizm, amma bu iki filmdə də biraz necə deyim sizə, film olduğu üçün biraz dəyişiklik var. Biraz bəli, tam reallığı əks etdirmir. Bəli, təbii ki, elə autizmli insanlar da var, amma onlar belə böyük faiz təşkil eləmirlər. Sonradan artıq Rafaeldə mən diaqnoz əlamətlərini görməyə başladım. Yenə də bilmirdim həmin əlamətlər autizmin əlamətləri. Bax, o dediyi sizə bilmirdim. O əlamətlər hansılardır? İlk öncə 1 yaşını keçəndən sonra mən diqqət etməyə başladım ki, Rafael adına daha az reaksiya verməyə başladı. Həmçinin göz kontaktı yavaş-yavaş azalmağa başladı. Sonra mən bu iki əlaməti internetdə yazanda, 3-cü əlamət işarət barmağı idi. Ona da baxdım ki, doğrudan da işarət barmağı da formalaşmayıb. Ondan sonra artıq beynimdə oturdu ki, hə bu əlamətlər autizmin əlamətləri ola bilər və həkimə müraciət elədim. Bir ana kimi bu narahatlığı görəndə nə düşündünüz? Ümumiyyətlə nə hisslər keçirdiniz? Problemi nə qədər ciddi aldınız? Hansı müddətdə problemi ciddi olduğunu fərqinə vardınız? Və bir də ətrafdakı insanların sizə təsiri. Məsələn, siz yəqin ana kimi hiss edib bunu dilə gətirirdiniz. Bəs ətrafdakı insanlar sizə nə deyirdi? Təqribən 1 yaşını keçəndən sonra əlamətləri görmüşdüm. 1 yaş 6 ayında nəhayət toparlandı. Mərkəzlərdən birinə müraciət elədim. Orada dedilər ki, hə, autizm spektr pozuntusunun əlamətləri var. Mütləq 40 saat təlim almalıdır həftədə Rafael. Təbii gəldim, evdə səsləndirdim. Evdəkilər inanmadılar. Düşündülər ki, mən çox böyüdürəm, şişirdirəm problemi. Çünki onlar da autizm haqqında belə bilgili deyildilər. Sonra Rafaeli bir bağçaya yönləndirdim. Və kənardan təqribən 1 ay izlədim. Yaşıdlarından nə qədər fərqli olduğunu bir də o kamera görüntülərindən gördüm. Artıq ondan sonra getdim həkimə. Həkim təsdiqlədi diaqnozu və ancaq həkimin dilindən eşidəndən sonra mən o bütün vəziyyətin ciddiyyətini qəbullandım. Ona qədər sanki düşünürdüm ki, bəlkə də mənə elə gəlir, bəlkə evdəkilər düz deyir. Çünki heç kim övladının üstünə diaqnoz yaraşdırmır. Heç bir ana istəmir ki, xüsusi övlad sahibi olsun. Yəni bunu qəbullanmaq, mən bloqda tez-tez danışıram, qəbullanma necə vacibdir, amma elə də asan deyil. Bu zamanla bizə gələn bir şeydir. Sizə nə qədər vaxt tələb olundu, yoxsa hələ də o davam edir qəbullanma prosesi? Təqribən qəbullanma diaqnozu alandan 1 il ərzində formalaşdı. 1 il ərzində mən də müxtəlif mütəxəssislərin yanında olmuşam. Müxtəlif fikirlər dinləmişəm. Bu müxtəlif fikirlər dinləmək birbaşa, necə deyim sizə, ümid yeri axtarırsan ki, bəlkə bu mütəxəssis səhv görüb, bəlkə mən anayam da səhv edirəm. Bir işıq ucu axtarırsan ki, bəlkə başqa bir fikir deyərlər, amma bütün mütəxəssislər tərəfindən diaqnozumuz həmişə təsdiqlənib
bir mütəxəssisdən başqa. Burada da yenə də mən özümü şanslı hesab edirəm. Çünki bir çox analar bax belə mütəxəssislərə müraciət edəndə onlardan çoxsu deyir: "Ay yox, sizin uşaqda autizm deyil, falan mütəxəssis səhv deyib. Sizdə inkişaf ləngiməsidir. Ay sizdə prosta sizdə sadəcə nitq ləngiməsi və s. belə bilirsiniz ki, deyirlər valideynlərə." Bu qəbullandıqdan sonra həyatınızda nə dəyişdi? Bu Qəbullandıqdan iki dönəmi analiz eləsəz, qəbullanana qədər və sonra nə dəyişdi? Yəni sizdə və uşaqda təsiri. Qəbullanana qədər mən düşünürdüm ki, bəlkə də biz autizmdən çıxarıq. Bəlkə sağalan bir şeydir. Qəbullanandan sonra mən övladımı daha yaxşı anlamağa başladım. Onun o fərqli hərəkətlərini, fərqli davranışlarını daha yaxşı anlamağa başladım və anladım ki, bu bir ömür boyu sürən bir neuroinkişaf pozuntusudur, bir fərqlilikdir və bu sağalmayacaq. Ona görə onu olduğu kimi qəbullandım, olduğu kimi sevirəm. Bu cümlə, bu söz var ya, sağalmayacaq sözü. Bu söz hər bir valideynə fərqli təsir edir. Çünki bir çox valideynlər sağalmayacaq sözünün arxasında çox pis olacaq, çox pis olacaq fikri durur. Amma sağalmayacaq, indi siz bunu daha yaxşı izah eləyəcəksiniz. Sağalmayacaq bu o demək deyil ki, həyati bacarıqlarını öyrənməyəcək. Sağalmayacaq bu o demək deyil ki, cəmiyyətə uzaq düşəcək, evin bir köşəsində qalacaq. Yəni sağalmayacaq bu deyil. Sizin üçün bax sağalmayacaq kəlməsi əslində nə ifadə edir? Yəni autizm spektr pozuntusu, spektr pozu sağalmır. Bu okey. Bunun arxasında nə qalır? Arxasında o qalır ki, Anara xanım, əvvəla biz qəbul eləməliyik ki, autizm xəstəlik deyil. Xəstəlik olmadığına görə sağalmır. Autizm pozuntusu anadan gəlmədi. Bu, nə bilim, stressdən, ekran məruziyyətindən, pis tərbiyədən, pis ana olmaqdan irəli gələn bir şey deyil. Uşaq artıq autizm spektr pozuntulu doğulur. Onun beyni fərqlidir. Beynin işləməsi fərqli cürdür. Və bu beyin fərqli işlədiyinə görə bu sağalan bir şey deyil. Bu beyin belə formalaşıb. Biz təbii ki, autizmli övladımıza çox şey öyrədə bilərik. Bütün bacarıqları öyrədə bilərik. Təbii ki, burada dərəcə fərqi var. Autizm spektr pozuntulu insanlar bir-birindən fərqlənir. İntellekt səviyyəsinə görə fərqlənirlər və ünsiyyət problemlərinə görə fərqlənirlər. Biz onlara müstəqil həyat qazandıra bilərik, peşə sahibi edə bilərik. Onlar cəmiyyətə uğurla adaptasiya ola bilərlər. Amma əlamətlərin müəyyən qismi bir ömür boyu onlarla olacaq. Və bu müəyyən qism də əsasən nədən söhbət gedir? Ünsiyyətdəki problemlər, məhdud maraq dairəsi və təkrarlanan davranışlar. Bu iki qrupdan olan əlamətlərin müəyyən qismi bir ömür boyu onlarla qalacaq. Müəyyən çətinliklər törədəcək onlar üçün. Amma bu o demək deyil ki, onlar xoşbəxt ola bilməz, onlar həyatlarını uğurla ailə qura bilməz. Mən hardasa bir 7 il bundan öncə bir seminarımda xanımlar belə oturmuşdu. Biz autizm spektr pozuntusundan danışırdıq. Daha doğrusu mövzu başqa idi. Nətərsə ora gəldik. Danışdım. Qarşıda bir xanım oturmuşdu. Güldü. Dedi: deyəsən mənim yoldaşım autizmlidir." Biz elə bildik ki, sadəcə yoldaşım. Seminar qurtardı, yaxınlaşdı. Dedi ki, sizin danışdıqlarınızın böyük əksəriyyəti mənim yoldaşımda var. Dedim, belə mən də tərəddüdlü qaldım. Yəni nə deyəcəm tam olaraq bilmədim. Bu xanım sonra yoldaşını götürüb aparıb psixiatra. Və yoldaşı 2 uşaq sahibi olan bir ailə başçısı həkim deyib ki, bəli, siz spektr pozuntulu birisiniz. O vaxtda kim bilmirdi. Bəzən bu spektrli uşaqların böyüyüb bu reproduktiv bacarığının olmamağı, ailə qura bilməmə. Məsələn, xanımın dediyi bir söz var idi ki, heç bir dəfə də olsun mənə ad günümə xoş söz deməz. Yəni sevgili dönəmimiz olmayıb deyir. Biz görücü usul ailə qurmuşuq deyə. Mən həmişə deyir onu heç vaxt yadımdan çıxmaz. Deyir biz həmişə ona ağır başlı bir kimi bilirik. Çünki deyir o şey eləməz. Həmişə də deyir ki, mənim işim, işə gedirəm, evə gəlirəm. Məsələn, evə onların vərdişləri olur da, rutinlərə, yəni təkrar və məhdud davranışlar bölümündəki o rutinlərə sadiq qalma məsələsində. Məsələn, o deyir ki, o evə gələndə bir dəfə zəng eləyəcək. O zəngi açdımsa, ona siyahı vermişəm, onu mağazadan alacaq. Əgər o zəngi açmadımsa, mağazadan almamış gələcək evə. Və bu o demək deyil ki, spektr pozuntusu diaqnozu olan bütün uşaqlar kiminsə, bəli, dəstəyə, bir autizm spektr pozuntusu dəstəyə ehtiyacı olmayan, az və çox dəstəyə ehtiyacı olan, ancaq böyük bir qrup zaten faiz etibarilə ədəbiyyatlar onu göstərir ki, böyük bir qrupun təlimindən sonra dəstəyə çox ehtiyacı olmur. Yəni müəyyən bacarıqları olur. Dəstəklə həyatlarını çox uğurla yaşayırlar, cəmiyyətə adaptasiya olurlar. Bəzi qismi çox təəssüf ki, ömür boyu valideyn dəstəyinə ehtiyac qalır, amma biraz pozitiv düşünsək. Amma günümüzdə, Əsmər xanım, günümüzdə məsələn Azərbaycanda uşaqlarla işləyən, işləmə bacarığı mən belə analiz edirəm, həqiqətən çox yaxşı səviyyəyə gəlib.
indi gəlməkdə də davam eləyəcək. Çünki bizim xüsusiyyətimizdə, məsələn, mən dünyanın bir çox ölkələrində olmuşam və bir çox ölkələrində də xüsusən buna diqqət yetirirəm ki, məsələn, mərkəzlərdə burada necə davranırlar uşaqlarla. Bu mənim üçün çox əhəmiylidir. Bizim qadın analarımızın ümumiyyətlə belə bir hələ ki, şükür Allaha ki, o ölməyib də, genetik uşağa qarşı olan qayğımız, diqqətimiz, analığımız hələ ki yaxşı səviyyədədir. Və biz uşaqlara o dəstəyi çox yaxşı ilkin dövrdə verə bilsək, İnanın bizim düşünürəm diaqnozlu uşaqlarımızın böyük bir əksəriyyəti ya az, ya da ki çox az vəziyyətdə dəstəyə ehtiyacı olan bir dönəmə gəlib çıxa bilər. Sizin ətrafınızda yəqin belə valideynlər çoxdur. Hələ sizi böyük ehtimal axtaranlar, soruşanlar bunlar da çoxdur. Adətən necə bir problemlə qarşılaşırsınız? Onların ifadə etdiyi, istəyirəm bunlardan danışasınız. Adətən əgər həkimdə olublarsa, valideyn artıq birbaşa yazır ki, Əsmər xanım, mənim də övladımda autizm spektr pozuntusu diaqnozu qoyulub. Bəs biz yolumuza necə davam edə bilərik və s. Amma böyük bir qismdə baxmayaraq ki, məni axtarıb tapırlar sosial şəbəkələrdən. Məni necə axtarıb tapırlar? Başlığa autizm yazanda mənim səhifəm çıxır. Baxmayaraq ki, o sözü yazırlar, amma mənə yazanda autizmi inkar edirlər. Qınamıram, çünki həkimlər birincisi inkar edir. Yazırlar ki, sizdə inkişaf ləngiməsidir, psixi inkişaf ləngiməsidir. Yəni simptomları dilə gətirirlər. Valideyni gözlədirlər. Valideyn də mənə yazanda autizm kimi yazmır. Deyir ki, bizdə inkişaf ləngiməsi, bizdə psixi inkişaf ləngiməsi, biz nə edə bilərik? Amma sizə yazırsa deməli ürəyin bir Bəli. Mən həmişə valideynlərə deyirəm. Siz özünüzü məni aldada bilərsiniz. Əlbəttə. Bəli, mən deyə bilərsiniz ki, autizm mənim üçün bir fərqi yoxdur. Ümumiyyətlə bir uşağın təlimində psixi inkişaf ləngiməsi desəz də, autizm desəz də, təlim yolu aşağı-yuxarı eynidir. Yəni bir psixi inkişaf ləngiməsi olan uşağa da təlim çox vacibdir, intensiv. Autizmli uşağa da təlim çox vacibdir. Amma siz övladınızı qəbul etməyiniz, onun diaqnozunu qəbul etməyiniz həm sizin ailə vəziyyətinizə, həm övladınıza nə qədər xeyirdir, onu anlamalısınız. Bir valideyn bunu mütləq anlamalıdır. Çünki psixi inkişaf ləngiməsi deyəndə birincisi bu bir əlamətdir. Mən bilmirəm həkimlər niyə görə valideynlərə bunu deyirlər. Bu bilirsiniz nəyə bənzəyir? Gedirik həkimə, deyirik ki, həkim mən başım ağrıyır. Həkim də sonra axırda deyir ki, sizin başınız ağrıyır. Onsuz da valideyn durub nevropatoloqa, psixiatra gedibsə, gəl uşağın inkişaf ləngiməsi var deyə gedib. Təzədən bunu səsləndirmək ki, sizin uşağınızda psixi inkişaf ləngiməsidir. Okey, mən bunu bilirdim deyə gəlmişəm. Və səbəb nədir bu psixi inkişaf ləngiməsi? Diqqət təsiri hiperaktivlikdirmi? Autizmdir, yoxsa başqa inkişaf pozuntusu var? Yəni həkim bunu səsləndirməlidir. Və bir də bilirsiniz, bizdə çox qəribədir. Həkim diaqnozu səsləndirir, yola salır. Bizim həkimlərimiz valideynə geniş şəkildə izah verməlidirlər, onu yönləndirməlidirlər. Bunu mən etməli deyiləm. Valideyn həkimdən çıxanda onun beynində sual qalmamalıdır. O məni axtarıb bloqumu tapıb mənə suallar verməməlidir. Eyni şəkildə sözü kəsirəm. Deməli bu yaxınlarda belə bir hadisə baş verib. Bir valideyn gəlib mənə deməyib psixiatrdan gəldiyini. Diaqnostika elədiyi falan. Birinci şey deyirəm, valideynləri bir öyrənməyə çalışıram görüm. Diaqnoz haqqında xəbərləri varmı, yoxsa mən belə deyəndə istəmirəm də incidim. Yavaş-yavaş başladım. Valideyn dedi ki, biz bilirik. Biz bir həkimə getdik. O dedi sizin uşağınız autizmdir. Amma bizə məlumat vermədiyinə görə biz gəldik ki, siz bizə ətraflı izah edəsiniz. Başa düşürsüz? Əslində bu, indi mən peşəkaram deyə mən bunu analiz edirəm ki, bu etik deyil. Başqası olsa bəlkə də düşünər ki, nə yaxşı görsən məni gəlib tapıb məni seçib. Amma bir valideyn, yəni o həkimin tərəfindən, o dilindən bunu eşitməlidir ki, bu nədir? Səni nələr gözləyir? Necə eləyə bilərsən? Bunun dərmanı ancaq təlimdir. İndi biz dərmandan da danışacağıq. Böyük ehtimal bu kimi hallar çox olur deyə, hətta bizdən də daha önəmli. Niyə sizə? Çünki siz özünüz bu işin içindəsiniz, ona görə sizə yazırlar. Başqa necə bir narahatlıqlar yaşayır valideynlər bu məlumatsızlıqdan? Yenə məlumatsızlıqdan müalicə üsulları, terapiyalar, yenə də bu ən yaralı yerimizdir. Bilirsiniz ki, autizm müalicə edən çoxlu ümid tüccarları var. Yəni müxtəlif terapiyalar təklif edirlər. At terapiyası, it terapiyası, delfin terapiyası, nə bilim, masaj eləyəcək, düzələcək. Mənim ağlım bilirsiz nəyə almır? Bir dənə kitab var, məsələn də bu psixi xəstəliklərin beynəlxalq təsnifatı. Orada simptomlar var. Orada da yazılıb ki, bu olar, bu. Məsələn, bu təsdiqli şeylər. Bir dənə də səhifə var, Ümumdünya Səhiyyə Təşkilatının paylaşımları. Bir də ora var da, yəni nə mənada mənbə ala biləcəyimiz ən önəmli.
Heçmi bunlarla maraqlanmırlar, heçmi açıb bir dəfə oxumurlar ki, belə bir şey yoxdur da, mən bunu niyə eləyim ki? Mən həmişə düşünürdüm bu biraz dil bariyeri də məsələsidir. Məsəl üçün mən İndi avtomatik olaraq translate eləyir. Dil bariyeri deyil mən düşünürəm. Yəni məsələn əvvəl deyirdilər ki, ingilis dili oxumaq başa düşmürük. İndi şükür Allah sistem elə işləyib ki, süni intellekt sənə avtomatik olaraq bütün məlumatları öz dilinə çevirə bilir. Yenə də gəlir məsələ internetdən düzgün istifadə. Hə. Mən məsəl üçün Rafaelin diaqnozunu alan kimi gəldim yenə də əlamətlər haqqında oxumuşdum. Diaqnoz alan kimi bir də terapiyalar haqqında oxumaq qərara gəldim. Açan kimi gördüm ki, Amerikada belə bir qurum var. Autizmin elmi əsaslı terapiyalarını araşdırır. Bu saytda çox aydın şəkildə yazılıb ki, hansı terapiya metodları işləyir, hansılar hələ ki araşdırma dövründədir və hansılar qətiyyən işləmir. Siyahıya baxdım, özüm üçün yəqin elədim ki, hansı yolla gedəcəyik və başladım işə. Burada bilirsiniz, çox qəribə bir şeyi müşahidə edirəm. Valideynlər ki, alternativ yollara inanırlar, alternativ yolları seçirlər. Bu sizə deyim, heç valideynlərin intellekt səviyyəsindən asılı deyil. Mən əvvəl düşünürdüm ki, bu intellektlə bağlı olan bir şey. Sonra gördüm, yox. Kifayət qədər ağıllı valideynlər yenə də o alternativ yollara başvururlar. Bu yenə də deyirəm, diaqnozu qəbullanmamaqla, övladını hansı yolla olursa olsun sağaltmağa çalışmaqdan irəli gəlir. Düşünürəm. Bəli, təbii ki, bu da onun için təsirindədir və bir də təsir altına düşmək məsələsi də var. Ətrafdakının təsiri altına düşmək çox valideynləri çox yıpradır. Bilirsiniz də, bu dili açılsın deyə quş yumurtası verənlər, nə bilim və digər üsullardan və ən önəmlisi də, yəni mənim analizim bayaq sizlə əvvəlcədən danışdıq, valideynlər üçün təlim çox çətindir. Məsələn, bizə terapiya uşaq gətirirlər. Biz sırf oyun terapisi işləyirik də. Məsələn, bildirirəm ki, oyun terapiyası işləyəcəyik, amma bunun 30%-ni biz işləyirik, 70%-ni siz işləyirsiniz. Çünki bunun oturması üçün, uşağın bunu mənimsəməsi üçün bu mütəmadi olaraq belə evdə işlənilməlidir. Məsələn, valideyn seansı yarım buraxır, gedir. Sonra məsələn maraqlanırıq da bilir. Ən yaxın deyim, tanışdan soruşuruq ki, "Axı siz gəlirdiniz?" "Yox, biz başqa yerə gedirik." Orada dedilər ki, evdə işləməyimizə ehtiyac yoxdur. Biz burada işləyəcəyik, yavaş-yavaş düzələcək. Valideynlərin ən böyük problemi özləri ilə bağlıdır, başa düşürsüz? Özünün əziyyət çəkməməsi, özünün düşünürəm. Bu da valideyni əslində qaydəni biz orada valideyni yönləndirməliyik yetişkin terapistinə ki, o özünü terapiya eləsin, başa düşsün prosesi, anlasın, algılasın və uşağına kömək eləsin. Başa düşürsüz? Anar xanım, bu problem yenə də diaqnostikadan başlayır. Məsəl üçün xaricdə uşaq inkişaf mütəxəssisləri bilirsiniz ki, bu diaqnozu təyin edir. Mən daha çox Amerika təcrübəsindən danışıram və orada diaqnozu təyin edəndə valideyni yönləndirirlər. Yönləndirmədən başqa valideyni erkən inkişaf terapiyalarına yönləndirirlər və valideynə izah edirlər ki, siz ailə olaraq bu prosesə qoşulmalısınız. Siz ailə olaraq bütün həyat tərzinizi dəyişməlisiniz öz autizmli övladınızın xeyrinə. Və adətən diaqnostika 1 yaşdan başlayır, yəni kifayət qədər erkən olur. Evdə başa salırlar necə davranmaq lazımdır. Yəni müxtəlif bilirsiniz ki, erkən terapiya növləri var və ailə başlayır işə. Və paralelində də təbii ki, mərkəzdən də dəstək alırlar. Və yaxud da mərkəzlər evdəki ailəyə dəstək olurlar, onları öyrədirlər. Müxtəlif bilirsiniz seminarlar var, təlimlər var. Bizdə düzdür, ailələr çəkilir kənara ki, verdim mərkəzə, nə edirsiniz eləyin, sağaldın. Mərkəz də deyəndə ki, baxın bu təlim metodlarıdır. Biz sizə heç kim autizmlə bağlı dəqiq proqnoz verə bilməz. Mərkəzlər məşğul olur, dinamikada görürlər ki, kiminsə inkişafı sürətli gedir, kiminsə inkişafı ləng gedir. Çünki bu uşağın potensialından da asılıdır. Və ailə də işlədikcə özü də görür. Nə asan gedir, nə çətin gedir. Amma həkimlər necədir? Bu alternativ tip həkimlər, nə bilim, aparat və s. tətbiq edənlər. Gətirin uşağı 10 seansa düzəldəcəm, 30 seansa düzəldəcəm. Bu dərmanı 1 il için autizm sağalacaq. Belə şey yoxdur. Ümumiyyətlə, autizm haqqında valideynlərə səslənirəm. Sizə kimsə dəqiq proqnoz verirsə, qaçın həmin adamdan. Həkim olsun, mütəxəssis olsun, psixoloq olsun, fərqi yoxdur. Dəqiq proqnoz verən mütəxəssisdən qaçmaq lazımdır. Uşağı ancaq, yəni verəcəyimiz söz ancaq ibarət ola bilər ki, təlimlərlə irəlilədəcəyik, durduğu yerdə saxlamayacağıq. Məsələn, gəl belə mərhələ keçək. Mən bildiyim qədərilə siz Rafaelə dərman vermirsiniz. Xeyr. Amma günümüzdə ən çox qarşılaşdığımız məsələ valideynlərin təlimdən daha çox dərmana üstünlük verməsidir.
çox yaxın adamlarım var ki, uşaqları artıq 6, 7, 8 yaşına çatıb təlimə getmirlər. Amma xarici ölkələrdən gələn həkimlərin tez yanına qaçırlar ki, və böyük məbləğlərə ki, bəlkə bizə nəsə dərman yazacaq. O dediyiniz alternativ tibb yöntəmlərindən istifadə edirlər ki, filan iynəni batıracaq, filan nə bilim qurdu tökəcək, filan şey eləyəcək, filan aparatı taxacaq, düzəldir. Təlimə getmir, amma o təlimə bəlkə 10 qat artığını fərqli dönəmlərdə xarici ölkələrə gedir ki, orada nəsə var, dərman verəcək, ağıllı dərman verəcək, nə edəcək, bunlar edir və uşağın nə edir? Ən önəmli şey qızıldan dəyərli vaxtını alır və mən bunların valideyn hər zaman deyirəm, uşağınızın haqqına girmiş olursunuz bu günə qədər. Siz dərman vermirsiniz. Məsələn, sizin bir valideyn kimi əsasınız nədir dərman verməməyə? Yoxsa həqiqətən bir mütəxəssislə məsləhətləşib bunu edirsiniz? Əvvəl dönəmlərdə dediyim kimi araşdıranda internetdə mən başa düşdüm ki, autizmin dərmanla müalicəsi yoxdur. Və var olan bütün dərmanlar autizmlə yanaşı gələn komorbid vəziyyətlər üçün nəzərdə tutulur və bu dərmanların çoxunun göstərişi var. İstər diqqət həssasiyəti hiperaktivlik üçün olsun, təşviş pozuntusu üçün olsun, epilepsiya olsun. Bilirsiniz, çox təəssüf ki, autizm elə bir problemdir ki, yanaşı müxtəlif pozuntulara həssasdır, belə deyək. Tipik uşaqla autizmli uşaq arasında fərq var. Məsələn, autizmli uşaq təşviş irəli dönəmlərdə təşviş olsun, nə bilim, obsessiv kompulsiv pozuntu olsun, buna daha həssasdırlar. Və dərmanlar həmin situasiyalar üçün var. Həkimə müraciət edirik. Uyğun görürsə, bu problem varsa, dərman müalicəsi yazır ki, uşağın vəziyyəti ağırlaşmasın. Amma öz-özlüyündə mən bütün mənbələrdən, bütün xarici həkimlərlə də danışmışam. Zamanında İsraildən həkimlərlə əlaqə saxlamışdım, Amerikadan həkimlərlə məsləhətləşmişdim. Yoxdur belə bir şey. Hamısı mənə təlim yolunu önərmişdi zamanında və mən də o yolu tutub getmişdim. Mən dərmana qarşı deyiləm, dediyim kimi, Rafaelin artıq yaşı artıb. Ola bilər ki, bizə də iləri dönəmlərdə gərəksin dərman terapiyalar, dərman müalicələri və lazım gələrsə biz qəbul edəcəyik. Amma mən həmişə valideynlərə deyirəm ki, 2 yaş, 3 yaş, 4 yaş valideyn uşağın belə deyək də təlimlə düzələn, təlimə ən yaxşı cavab verdiyi illəridir. Biz bu yaşda uşağa dərman verib onun qaraciyərini korlamaqdansa, onu öyrətməyə çalışmalıyıq. Vacib olan bacarıqlar bilirsiniz ki, 6 yaşa qədər çox önəmlidir bu zaman. Məktəbə qədər dövrdə övladımıza çox şey öyrədə bilərik. Amma valideynlər təəssüf ki, bir çox bu yalançı həkimlərə, yalançı mütəxəssislərə inanırlar. Başlayırlar dərman terapiyasına. Sonra zamanı gələndə dərmanlara real ehtiyac olunur. Heç dərmanlar işləmir də. Uşağa 2 yaşından antipsixotik dərmanları verirlər. Uşağın gəlir 13-14 yaşı, hansı ki artıq pubertat dövrüdür. Qarmonlar dəyişir. Real ehtiyac var o dərmana. Artıq dərmanı o qədər illərlə veriblər ki, heç dərman təsir də eləmir. Belə məqamları həkimlər danışmalıdır. Həkimlər valideynləri maarifləndirməlidir. Amma təəssüf ki, bizdə həkimlər özləri bu dərmanları yazırlar. Hətta mən sizə deyərdim, çox qəribə bir şeydir. Həkimlər maarifləndirmə işində dərmana qarşı olduqlarını deyirlər. Amma yazırlar. Amma realda kabinetdə o reseptləri yazırlar. Nevropatoloqlarımız lazımsız nootroplar yazırlar. Hansı ki, dünyanın heç bir yerində o nootropların elmi əsaslığı yoxdur. İynə yazırlar nootrop, dərmanlar yazırlar nootrop, beyninizi belə inkişaf edəcək, uşağın nitqini belə açacaq. Heç bir dərman beyni inkişaf elətdirmir və heç bir dərman nitqi açmır. Bu bir bacarıqdır. Tipik uşaqlar sadəcə bizi izləyirlər, ağzımıza baxırlar, belə bir söz var. Və nitqləri tez açılır. Autizmli uşaqlar sosial cəhətdən ən böyük problemləri ünsiyyət problemidir. Bizi izləmirlər. Körpəlikdən bizi izləmirlər. Göz kontaktı qurmur, ağzımıza baxmır. Kənardadır, fikri zikri əşyalarda, oyuncaqlarda, səsdə, işıqda. Ona görə nitq bacarıqları ləngiyir. Fərdi təlim niyə lazımdır? Biz uşağı qoyuruq qarşımıza, təbii ortamdan öyrənə bilmədiyini o fərdi təlimlərdə ona 100 dəfə, 1000 dəfə təkrar eləməklə yavaş-yavaş öyrədirik. Və fərq bundadır. Xüsusi uşağın öyrənməyinə, neyrotipik uşağın öyrənməyində əsas fərq budur. Neyrotipik uşaq özü öyrənir, xüsusi uşağı biz öyrədirik. Zaten bu təcrübədən öyrənmə bacarığındakı əksiklikdir. Sağlam uşaqlarda kognitiv bacarığın bu bölümü təcrübədən öyrənmə bacarığında bir problem olmur. Baxır, nə danışdıq, necə güldük, necə reaksiya verdik, o təkrarlamağa başlayır. Təbii ki, inkişaf problemi olan uşaqda bu bacarıq olmadığına görə biz ona təlimlərlə təcrübədən öyrənmə bacarığını formalaşdırırıq bu yönümlə. Bəs təlimlər haqqında, məsəl üçün Rafaeldə necə bir yol izləyirsiniz? İndiyə kimi nələri əldə eləmisiniz? Bundan sonra planlar necədir? Belə bir siyahınız varmı? Təlimlərdən mən dediyim kimi
həmin dövrdə araşdıranda gördüm ki, çox effektivliyi sübuta yetirilən təlim növləri var. Bunların da hamısı davranış elminə əsaslanan təlim metodlarıdır. Bilirsiniz, bizim bütün həyatımız davranışlara tabedir. Yəni bu tək xüsusi uşaqlarda deyil, tipik insanların da hərəkətləri davranışlara tabe. Mənim bu gün burada olmağım, sizin məni bura çağırmağınız, mənim bu barədə məlumat verməyim, hamısı davranış elminin qanunlarına əsaslanır. Hər birimizin müəyyən motivasiyası var bu proseslərdə iştirak etməyə. Xüsusi uşaqlarda da belədir. Autizmli uşaqların ən böyük problemi motivasiya problemidir. Öyrənməyə motivasiyaları yoxdur. Bir çox şeyə motivasiyaları yoxdur. Məsələn, mən Rafaeldən görürdüm, heç nəyə marağı yox idi. Öyrətmək olmurdu. Qoyurdum qarşıma, uşaqdır da, hələ bilmirdim diaqnozunu. Oynamağa çalışırdım, mənə baxmırdı, vecinə deyildi. Onun dünyasına girməyə çox əziyyət çəkirdim. Öz aləmində oynayırdı. Hətta deyim sizə, autizmli uşaqlara xas olmayan bəzi bacarıqlar, məsələn, simvolik oyunu var idi, kuklaları yedirdirdi. Amma mən daxil ola bilmirdim. Məni yedizdirmirdi. Mən onu yedizdirə bilmirdim. İcazə vermirdi ki, onun kuklasını mən yedizdirim. Bu problemləri araşdıra başa düşdüm ki, belə bir davranış elminə əsaslanan müxtəlif terapiya növləri var və Rafael üçün bu yolu seçdim. Təbii ki, kiçik dönəmlər üçün davranış terapiyasının daha naturalistik formaları var. Məsəl üçün ESDM var, indi populyarlıq qazanan Floor Time var. Amma həmin dönəmdə yox idi Azərbaycanda və mən elə birbaşa ABA-dən başladıq. ABA ilə etap lazım olan bacarıqları qazanırdıq. Məsəl üçün bilirsiniz, əsas bacarıq əməkdaşlıq bacarığıdır, imitasiya və təqlid bacarığıdır. Bunları yavaş-yavaş işləməyə başladıq Rafaellə və nitqi başladı açılmağa. Hal-hazırda bizim əsas problemimiz yenə də davranış problemidir Rafaeldə və nitqin tam formalaşmamağıdır. Bu da yenə də istəyərdim bu məqama da toxunum. Bəzən mənə yazırlar ki, ABA-nı pisləyirlər. Yəni mən səhifəmdə çox məlumat verirəm. Siz Əsmə xanım, sözü kəsdirə bilirsiniz nəyə görə pisləyirlər? Çünki ölkəmizdə ABA-nı real olaraq tətbiq edən ya çox azdır, yəni çox azdır da böyük ehtimal başa düşür. Çünki ABA-nı mən ABA terapistiyəm deyib, məsələn mən ABA, yəni konkret ABA ilə işləmirəm. Amma ABA-nın nə olduğunu eğitimini almışam və baxıram ki, mən ABA terapistiyəm deyib uşaqları sadəcə məcbur edib nəyəsə dəstəkləmə davranışı var da, bunu çox aqressiv formada edib uşaqları avtomatlaşdırırlar və heç bir koqnitiv bacarıqlarını gelişdirmirlər. Və onların siyahısını, məsələn, ABA terapisində siyahıda olan müəyyən tutaq kimi kəlmələr var da. Hər görsə mən bunları öyrətdim. ABA terapistiyəm mən deyib. Ona görə də sonra baxırlar ki, uşaq dirənir. Tamam, bunları öyrəndi. Mənim heç vaxt yadıma çıxmaz. Bir dəfə təlimlərin birində bir mərkəzdə valideyn gəldi, aqressiv bir formada dedi ki, mənim uşağım kərgədanı tanıyır, nə bilim, dəvənin balasını tanıyır. Mən onun adını bilirəm. Yəni uşağa o qədər belə meyvələr, tərəvəzlər, heyvanlar öyrədilib ki, və mütəxəssis deyir ki, mən yəni ki, bu qədər. Deyir, onu da tanıyır, bunu da tanıyır. Mən deyir, kərgədan nəyimə lazım? Bu uşaq kərgədan bilsin. Bu uşaq deyir, mənlə oturub nəsə bir şey, bir oyun oynaya bilmirik. Mən deyir ona çay tökmək istəyirəm, o mənə nəsə eləsin. Çünki ABA terapisini o qədər yanlış aparırlar ki, siz dediyiniz kimi ona görə valideynlərin çoxu pisləyir. Mütəxəssislər xanım, ABA terapiyası, yəni davranış elmi çox mükəmməl bir elmdir özü-özlüyündə. Və bir çox terapiya yöntəmləri autizmli uşaqlarla işləyən onun qanunlarına əsaslanır. Yəni Floor Time-ın özünün belə daxilində o prinsiplər olmasa belə terapiya işləməz. İndi kimsə ABA terapiyanı yanlış tətbiq edirsə, bu ABA terapiyanın günahı deyil. Günah deyil. Cərrah tutaq ki, gedirik cərraha, səhv əməliyyat elədi. Biz indi bütün cərrahlardan imtina eləməyəcəyik. Deyəcək ki, bu pis cərrahdır ki, başqasına müraciət edəcək. ABA terapiyada belə həddindən artıq çox pis mütəxəssislər var. Bu tək ABA terapiyada pis psixoloqlar var, pis loqopedlər var, hansı ki, autizmli uşaq gəlir, deyir, masaj eləyim, danışacaq. Yox, baxmır ki, bu autizmli uşağın heç masaja ehtiyacı yoxdur. Bunun nitqinin açılmamağı motor problemlər deyil, bəli, zehni problemlərdir. Yəni nitq zəkanın göstəricisidir. Yəni bunu dərk eləməyən bir mütəxəssis necə ola bilər? Mən çox var. Özünüz də bilirsiniz ki, belə mütəxəssislər çoxdur. Ona görə mən valideynlərə deyirəm ki, sizi ki, ABA-dan anlayışı olmayan insanlar aldadır, deyir ki, ay ABA əzbərləmə yaradır. O pis mütəxəssisin işidir. İkinci bir məsələ də var ki, Anara xanım, autizmin özündə bu bəzən deyirlər ki, uşaqda exalaliya var. Gəlin biz exalaliyanı müalicə eləyəcəyik. Exalaliya müalicə olunacaq bir durum deyil. Exalaliya nitqin bir etapıdır. Tipik uşaqlarda bu o qədər sürətli keçid baş verir ki, biz onlarda exalaliyanı heç izləyə bilirik. Amma autizmli uşaqlarda exalaliya uzun müddət davam edə bilir və hətta sizə deyərdim ki, o exalaliya özünüz də bilirsiniz, gələcəkdə nitqin inkişafına çox dəstək göstərir.
onlar təkrarlayaraq öyrənirlər. Bilirsiniz, Deməli, autizmli bir uşaqlar exolaliyanı bastırmağa çalışırlar, bir də stereotipləri bastırmağa çalışırlar. Yəni bununla illərdir mübarizə aparıram. Stereotiplərin onların hələ ki bir dili olduğunu, hələ ki o özlərini ifadə şəkli olduğunu və icazə verin eləmək yerinə yox tutun, möhkəm sıxın, nə bilim onu eləyin, bunu eləyin. Yəni uşaqlara heç bir şey, yəni o insanlar başa düşmür ki, insanlar başa düşə bilərmi? Mütəxəssis anlamalıdır ki, bu uşağın bunu da əlindən alaq, exolaliyasını da əlindən alaq. Nə ağzını qoymayaq, açsın, nə tərpənməsin. bizə inkişaf Və inkişaf gözləyir və o bizə necə başa salsın o həyatı. Yəni hələ ki bunlar əziz valideynlər, stereotiplər onların hələ ki dilidir. O narahat olanda, gərgin olanda, ortama uydurmayanda, hətta sevinəndə duyğularını sözlə ifadə edə bilməyən uşaqlar stereotip göstərir. Sizə belə bir nümunə çəkəcəm. Mən bunu pasientlərimə deyirəm, burdan da ümumi deyim, bəlkə də siz də valideynlərinizə stereotipi izah etməyə çalışıram. Valideynlərin çoxuna heç bir bilgisi olmayan. Mən ən çox stereotipi nə vaxt gördüm? Yəni stereotipik davranışı nə vaxt gördüm? Müharibənin sonudur. Müharibə bitdi. Bizdə 44 günlük 2-ci Qarabağ müharibəsi və siz görəcəksiniz bir çox valideynlər var ki, əskər uzaqdan gəlir, övladıdır da və analar başlayır başına vurmağa, dizinə vurur. Bu insan danışa bilirdi və deyirəm, baxın bu ana normal həyatında danışır. Bəs həmin anda niyə danışa bilmir? Niyə başına vurur? Biri yerə düşür, torpaqda sürünür. Görmüsüz, hərdən bir zarafatla da sallar. Çünki duyğularını sözlə ifadə edə bilməyəndə avtomatik hərəkətlər ortaya çıxmağa başlayır. Sadəcə o anada 2 dəqiqədən sonra keçəcək, qucağını öpəcək, ay bala xoş gəldin falan filan və bu bastırılacaq gedəcək. Amma inkişaf problemi uşaqlar bunu hələ ki bizim dəstəyimizlə o gərək danışsın, sözünü ifadə etsin, duyğular formalaşsın. Məsələn, tutaq ki, Rafayada olub da stereotiplər, düzdürmü? İndi də var. Məsələn, nə vaxt ortaya çıxır və nə vaxt azalır? İstəyirəm bunu deyəsiniz. Bir stereotip davranışı var, özünə xas, lap körpəlikdən var. O həyəcanlananda bu əsasən özünü göstərir, çox sevinəndə və bəzən də əsəbləşəndə özünü göstərir. Valideynlər yazırlar, stereotip hərəkətləri var, vokalları var. Biz neyniyək, bunu necə azaldıq? Mən onlara izah edirəm ki, bu yenə də autizmi kökündən anlamamaqdan irəli gəlir. Əgər biz autizmi kökünə ensək, onu anlasaq, problemin özəyini, onda stereotip hərəkətlərə qarşı mübarizə aparmarıq. Biz başa düşməliyik ki, xüsusi uşaqlar relaks olmaq üçün, özünü rahatlatmaq üçün bu hərəkətləri eləyirlər. Hətta bir çox böyük autizmli fərdləri mən izləyirəm sosial şəbəkələrdən. Böyükdürlər, danışırlar, işləyirlər, amma bu stereotip hərəkətləri yenə də eləyirlər. Baxın, mən sizlə danışa-danışa aşağıda üzüyümü oynadıram. Bu da mənim stereotip hərəkətimdir. Özümü belə rahatlaşdırıram, bəli, həyəcanımı belə azaldıram. O da onların stereotip hərəkətləridir. Sadəcə bizim stereotip hərəkətlərimiz sosial cəhətdən daha məqbuldur, daha qəbul olunandır. Onların stereotip hərəkətləri cəmiyyət tərəfindən anlaşılmır. Bir çox hallarda autizmli uşaqlar böyüdükcə, yetişkin bir fərd olduqca onlar da sosialı anlamağa başlayırlar və başlayırlar öz stereotiplərini ya gizlətməyə, ya formasını dəyişməyə, yəni ortama uyğunlaşdırmağa çalışırlar. Bəli. Bəli, bu bütün hallarda baş vermir. Yəni söhbət intellekt pozuntusu olmayan, ünsiyyət pozuntusu nisbətən mülayim olan fərdlərdən gedir. Amma praktikada çox görülən bir şeydir. Bəli. Yəni mənim pasiyentim olub, sevindiyi zaman üzünün buralarını belə qopartmağa çalışırdı. Stereotipi və bu proses ağrılı idi da, yəni artıq üzünün burası yara idi. Amma sevinəndə bunu eləyirdi və uzun bir müddət işləyəndən sonra sevindiyi anda, yəni nəyisə sevinəndə biz ona duyğularını başqa yönümdə ifadə etməyi öyrədəndən sonra o artıq əllərini çəkməyə başladı. Yəni bu yönü biz dəyişdik. Uşaqla, yəni terapist, yəni təlim nəyə görə lazımdır? Bu zərər verən davranışlar ola bilər. Məsələn, hər stereotip sadəcə əl sallamaq deyil də. Mən həmişə deyirəm, nə qədər etik çərçivələr var və etik çərçivəyə görə biz stereotipi yox eləyə bilmərik. Amma abaterapiyada da deyir ki, mütəxəssislər, əgər övladınızın stereotip hərəkəti özünə zərər verirsə, təbii ki, uşaq başını divara vurursa, barmağını dişləyib yara, siz demiş üzünü çimdikləyib yara eləyirsə, bunu 2 yol təklif edirlər. Siz demiş, ya həmin emosiyaları başqa fərqli yolla ifadə eləmək, bunu yoxlayırlar. Yox, alınmırsa, çünki bilirsiniz, bütün fərdlərdə bu işə yaramır. Alınmırsa, onda həmin stereotipi başqa zərərsiz stereotiplə əvəz etməyə çalışırlar. Yəni bu 2 yoldan birini edirlər. Ancaq budur. Amma durdurmaq belə deyək də, durdurmaq əksə zərər verməkdir. Əlbəttə, həmişə valideynlərə deyirəm ki, siz bir stereotipi durdurarsınız başqa bir formalı və heç kim sizə qaranti verə bilməz ki, təzə forma əvvəlkindən daha yaxşı, daha təhlükəli ola bilər. Bir də valideynlərin belə bir yanlış düşüncəsi var, Əsmər xanım, yəqin sizə yazırlar.
onlar onsuz da hiss eləmir. Uşaqlarına vuran valideynlər var, cəzanı döyərək, uşağa şiddət göstərərək var və bildirirlər ki, onsuz da onlar çox hiss eləmir ki. Çox yanlış düşüncədir. Ən ağır dərəcədə olan autizmli uşaqlar belə bir çox şeyin fərqindədirlər. Bəli, onlar göstərə bilmir bizə, danışa bilmirlər, bir çox şeyləri hərəkətlərlə göstərə bilmirlər. Amma biraz diqqətli olsaq görərik ki, onlar da göstərirlər. Müxtəlif davranışlarla bizə göstərirlər həmin o içlərindəki problemləri və həmçinin autizmli uşaqların çoxunun kifayət qədər yaxşı yaddaşı olur. Bu gün siz onlara fiziki şiddət tətbiq edəndə, birazdan sonra onlar böyüyəcək və ola bilər onlar sizə fiziki şiddət göstərir. Çünki birisi davranışlar öyrənilən bir şeydir. Tipik uşaqlarda valideynlərindən görür, götürür. Təbii ki, bu bütün autizmli uşaqlara aid deyil. Bəzi autizmli uşaqlar, məsəl üçün mən övladıma deyim, təşviş pozuntusu var. Təşviş pozuntusundan dolayı müxtəlif davranış problemləri ortaya çıxır. Amma əksərən davranışlar sonradan formalaşan bir şeylərdir. ABA mütəxəssislər deyir ki, autizm davranış problemlərinə bərabər deyil. Yəni hər bir autizmli uşağın davranış problemi olacaq deyə bir şey yoxdur. Sadəcə ünsiyyətdəki problemlərdən dolayı biz zamanında düzgün reaksiya verə bilmirik deyə o davranış problemləri ortaya çıxır. Yəni yoxsa içlərindən xüsusi bir aqressiya gəlmir. Sadəcə düşünün, siz də daxilinizdəki sözləri ifadə edə bilmirsiniz və ifadə edə bilmədikcə, sizi ətrafınız anlamadıqca siz başlayırsınız aqressivləşməyə. Yəni bu qeyri-adi bir şey deyil. Yəni mən hər zaman deyirəm ki, ümumiyyətlə nəinki spektr pozuntulu uşaqlar, uşaqları analiz edib anlamaq əslində nə mənada o qədər asandır. Özünün bütün duyğularını analiz elə. Mən bunu deməyəndə necə oluram? O da onun biraz balaca versiyasıdır. Mən filan şey deyəndə necə oluram? Bu da bunun balaca versiyasıdır. Eyni şəkildə duyğuları, hissləri anlamaq, onlar anlayır. Neyroinkişaf pozuntusu nədir? İfadə etməkdə çətindir. Yəni o A ilə B nöqtəsi arasında A-dan biz informasiya alırıq, B-də artıq nəticəyə gəlirik. O orta qırıqdır da, yoxdur. Məsələn, sizə o qeyd etdiyim uşaq hansı ki, üzünü stereotipi üzünü qopartmaq idi. Məsələn, daima onların evində valideynlər arasında konflikt var idi. Yəni şiddətli keçmişsizlik vardı ata ilə ana arasında. Onlar uşağın yanında səs qaldırırdılar, münaqişə edirdilər. Valideyn bildirirdi ki, onsuz heç nə başa düşmür deyə biz şey eləmirik. Amma o uşaq bilirsiniz neynirdi? Durmadan gedirdi, oyuncaqlarını götürürdü, özü yumşaq. Onları stereotipi uşaq oyuncağı üzünə sürtmək idi. Durmadan üzünə sürtürdü və evdə deyirdi. Seansda heç vaxt bunu eləmirdi və biz seans sırasında valideyndən belə informasiyanı məlum oldu ki, əslində o ana ilə atanın mübahisəsinə reaksiya olaraq gedir oyuncağı, yumşaq oyuncağı üzünə sürtür. Yəni uşaqları izləsək, siz qeyd etdiyiniz kimi, hər hansı bir detalında o bizə öz dili ilə nəsə deməyə çalışacaq. Bizim təəssüf ki, valideynlərimiz əvvəldəki çox qayğı keçdilər övladlarına qarşı. Yeməyidir, içməyidir, yuxusudur, axsatmazlar. Amma ən vacib məqamı unudurlar. Uşağa şəxsiyyət kimi yanaşmağı unudurlar. Uşaqdır da, uşaqdır da fikir vermə. Bu çox yayğındır bizim ailələrdə. Övladı dinləmək, onun problemlərinə qulaq vermək, müşahidə etmək hər valideyndə təəssüf ki, yoxdur. Oradan da yenə gəlir, biz daha erkən görə bilərik autizmi, amma izləmirik, müşahidə etmirik, problemlərinə göz yumuruq. Sonrakı dönəmlərdə də, hətta diaqnozu eşidəndən sonra da autizm də keçib gedər. Düzələr də, yəni belə yanaşırıq. Onun problemlərinə, necə deyim sizə, dəstək olmağa çalışmırıq. Problemləri yox eləməyə çalışırıq. Amma biz yenə də maariflənsək, bilsək ki, məsələ dəstək göstərməklə o problemlərin çoxunun öhdəsindən gələ bilərik, bəlkə də hər şey dəyişərdi. Olub sizin həyatınızda məsələn hansısa valideynlər sizə müraciət edib də, yəni danışıbsınız, yazırsınız. Bu günləri məsələn sizin dəstəyiniz nəticəsində o uşaq çox yaxşı vəziyyətdədir. Cəmi 5 ildir dediyim kimi bu işdəyim. Hələ ki müraciət edən uşaqların çoxsu böyüməyiblər, hələ balaca yaşdadılar, aşağı-yuxarı Rafaellə yaşdadılar. Amma bir çox valideyni diaqnostikaya yönləndirmişəm və diaqnozu qəbul eləmələrinə vəsilə olmuşam. Əslində səhifəni əvvəldə açmaq məqsədim də o idi. Mən diaqnozu öyrənəndən sonra, yola başlayandan sonra gördüm ki, mərkəzdə valideynlərlə danışanda çox yanlış fikirlər səsləndirirlər. Hərəsi bir başqa bir şey deyir. Mən yavaş-yavaş şoka düşdüm. Düşündüm bir səhifə açım, valideynlərə müraciət edeyim, maarifləndirim, düzgün yol göstərim. Təbii ki, heç də həmişə alınmır. Biz deyirik, kim götürür. Amma ən azı vicdanım rahatdır ki, boynuma düşəni edirəm. O da düzgün qeyd edirsiniz ki, valideynləri maarifləndirmək çox çətindir.
Çox çətindir. Məsələn, sizə desəm bəlkə də təəccüblənəcəksiniz. Biz uşağına zəhmət olmasa oyuncağı götür ifadəsini işlətdiyimizə görə seansı dayandıran valideyn olub ki, uşaq nədir, ona zəhmət oldu deyirsiz nədir. Qışqırın bir şey eləyin, eləsin. Yoxsa mənim sözümə baxmır. Başa düşürsüz? Və yaxud da ki, möhkəm tut, 30-dur yerinə deyən valideynlər olub ki, bir ana kimi empati qurur, mütəxəssis kimi yox da bir ana kimi fikirləşirəm ki, insan övladını niyə bu qədər belə bir şey eləyə bilər? Bilirsiniz, bu da yenə bizim uşaqlığımızdan gəlir. Sovet dövründə avtoritar tərbiyə metodu daha yaygın idi və bizi belə tərbiyə eləyiblər. Biz də indi uşaqlarımızı həmin metodla tərbiyə eləməyə çalışırıq. Yenə də maariflənmirik ki, fərqli tərbiyə üsulları var, demokratik tərbiyə üsulu var. Bəlkə müraciət edək, xeyir taparıq. Deyərdim ki, bir çox valideyn artıq bunu başa düşüb, yəni məlumatlı analar var, uşaqlarını fərqli tərbiyə eləyirlər, amma yenə də siz dediyiniz bir də işbirliyimizin olmamağından Əsmər xanım, dünyanın bir çox ölkələrində bu problemlə bağlı böyük bir kollektiv çalışır. Psixiatr, klinik psixoloq, uşaq inkişaf mütəxəssisləri, istər idman mütəxəssisləri, hamı da, yəni bu belə bir çərçivədə. Burada bizə ən böyük əksiklik bütün alqışlar mənə gəlsin psixologiyasıdır. Mən elədim, tamam mı? Bunu edən mütəxəssis, istər həkim, psixoloq fərqi yoxdur, yəni özümüzə qatıramırıq. Bunu edən mütəxəssis birinci növbədə düşünürəm analiz eləməlidir ki, mən hansısa ananın balasını vaxtına girirəm və onun yəni haqqına girirəm də. Biraz da burada vicdan məsələsi var. Çünki burada təkcə psixoloqun deyil, orada idman mütəxəssisi də ola bilər, orada həkim, orada tibbi müdaxilə, kollektiv çalışmalıyıq ki, bu kollektiv çalışmanın nəticəsində ortaya bir nəticə çıxardaq. Bu şey kimi də əməliyyat steril olmayan bir otağa ən yaxşı cərrah belə girsə, nəticə olaraq bərbad bir vəziyyətə qalacaq. Buna görə bu kollektiv maarifləndirmə düşünürəm önəmlidir. Sizin necə işinizə yarayıb övladınızın inkişafında var elə bir məsəl üçün bir-birini dəstəkləyən komanda, yoxsa yenə özünüz axtarıb tapmısınız? Yadıma gəlir, əvvəllər müraciətimdə təzə başlayanda mərkəzlərə zəng vuranda deyirdim ki, mən istəyirəm ki, övladıma müxtəlif mütəxəssislər eyni otaqda, eyni anda baxsınlar. Yəni loqoped də görsün övladımı, nevroloq da görsün. Onlar çox təəccüblənirdilər. Yenə mən başa düşürəm, mən ən düzgününü oxumuşdum. Onlardan ən düzgününü tələb edirdim, amma onlar bunu mənə verə bilmirdilər. Ona görə siz demiş, mən də özüm başladım bu əlaqəni yaratmağa, həkimi mütəxəssisə, mütəxəssisi həkimə. Hansı mütəxəssis ki, imtina edirdi bu birlikdən, mən də həmin mütəxəssisdən imtina edirdim. Amma hansı mütəxəssis ki, açıq idi həkimlə danışmağa, həkim açıq idi mütəxəssislə danışmağa, ondan rəy almağa, gözümdə bir pillə ucalırdı. Düşünürdüm ki, bax bu mütəxəssis necə yaxşıdır, necə özünə güvənir ki, başqa mütəxəssislə işbirliyi. Çünki bu biz özgüvənsizlikdən ortaya çıxır. Mütəxəssis bəlkə fərqindədir ki, səhv işləyir, səhv məsləhətlər verir. Ona görə digər mütəxəssislə də əlaqədə olmaq istəyir. Özünə güvənən mütəxəssis işbirliyini qəbul edər və sevinər əksinə buna. Eynən. Bax bu günləri siz autizm spektr pozuntusu diaqnozu qoyulmuş bir övlad böyüdürsünüz. Mən ümumiyyətlə xoşlamıram belə, məsələn, autizmlidir uşağım belə. Çünki uşaq psixologiyasında çox önəmli bir nüans var ki, bir uşağı əgər inkişaf etdirəcəksənsə, problemindən inkişaf pozuntusuna asılı olmayaraq onun diaqnozunu hər zaman ondan kənar tutmağa çalışacaqsan. Yəni autizmli uşaq deyil də, autizm spektr pozuntusu diaqnozu qoyulmuş uşaq. Bu elə bir qaraciyər xəstəsi kimi bir şeydir də. Ona görə də bu belə müraciət etmək istəyirəm. Yəni diaqnozu qoymuş bir övladınız var. Onunla hansı hallarda rahatdır, hansı hallarda çətindir? Bunu istəyirəm valideynlərlə paylaşasınız. Çünki diaqnozu alan valideyn fikirləşir ki, artıq mənim övladımdan heç vaxt mənim işim rahat keçməyəcək də. Mən bir növ elə bir şey, bunu mənə üzümə deyənlər də olub, bilirsiniz. Belə bir cümlə işlədən ana olub, artıq bir ayaq bağım yarandı. Yəni artıq belə bir uşaq mənə bir ayağıma bir bağdır. Yəni bunu deyən ana olub, yəni analar olub məndə. Yenə də sadəcə dinləməyə qalmışam, amma çox valideyn içində bu qorxunu yaşayır ki, yəni mən artıq heç bir zaman rahat digər valideynlər kimi rahat olmayacağam. Bu həqiqətdir. Bilirsiniz, burada yenə də cavab müxtəlif ola bilər. Autizmli uşaqlar gələcəyini yenə də biz proqnoz verə bilmirik. Nə mütəxəssislər, nə valideyn proqnoz verə bilmir. Bizim valideyn kimi boynumuza düşən nədir? Əlimizdən gələn maksimumu övladımıza vermək və ümid eləmək ki, hər şey yaxşı olacaq. Və o hər şey yaxşı olsun deyə maksimum çaba sərf edən valideyn
bir növ rahatdır ki, vicdanı rahatdır. Mən övladım üçün əlimdən gələni elədim. Gerisi qalır, təbii ki, müxtəlif faktorlar var. Nə qədər erkən diaqnoz alıb uşaq, intellektində nə qədər problem var, təlim nə qədər keyfiyyətli olub. Bu faktorlar hamısı çox önəmlidir. Yanaşı gələn xəstəlik olacaqmı, olmayacaqmı? Amma özü özlüyündə tək autizm həmişə müsbətə doğru irəliləyən bir diaqnozdur. Yəni bu tanı müsbətə doğru irəliləyir. 2 yaşında uşaq bir fərqli olacaq, 5 yaşında uşaq bir qədər yaxşılaşmış olacaq, 10 yaşında daha yaxşı olacaq, 17, 20, yəni biz düşünməliyik ki, bu diaqnoz yaxşılaşan bir diaqnozdur. Yox, komorbid xəstəliklər qoşularsa, məsələn təşvişdir, OKR-dir, vəziyyət ağırlaşa bilər. Amma yenə də dediyim kimi biz daimi həkimlə əlaqədə olmalıyıq. Bu problemlər qoşulubsa, bunu həm psixoloqun dəstəyi ilə, həm həkimin dəstəyi ilə aradan qaldırmalıyıq ki, dediyim o yaxşı nəticəni ala bilək. Yəni övladımıza müstəqil həyatı verə bilək. Bir də bir məsələni qeyd eləmək istəyərdim. Bəzən valideynlər deyirlər ki, məsəl üçün mənə yazırlar. Biz nə qədər vaxtı terapiyaya gedəcəyik? 1 il, 2 il, nə qədər gedəcəyik? Mən izah eləmirəm ki, bu çox uzun müddətli bir yoldur. Yəni uşaq məktəbə getdi, terapiyanı dayandırmaq mümkün bir şey deyil. Bəli, dayandıra bilərsən, amma irəlidə başqa problemlərlə üzləşə bilərsən. Ona görə də intensivliyi azaltsaq belə, biz daimi dəstək almalıyıq. İstər həkim qəbulunda olmaq, istər psixoloq qəbulunda olmalıyıq və uşağımızı daimi müşahidə altında tutmalıyıq ki, vəziyyət ağırlaşmasın. Çünki dediyim kimi autizm simptomları bir ömür boyu davam edə bilən bir inkişaf pozuntusudur və uşağın bir ömür boyu elə ya belə dəstəyə ehtiyacı. Bəlkə tək yaşaya bilər, müstəqil yaşaya bilər, ailə həyatı qura bilər, amma müəyyən şəkildə dəstəyə ehtiyacı ola bilər. Bu tək autizmə aid deyil. Biz böyüdük, tutaq ki, obsessiv kompulsiv pozuntumuz var. Bunu bizə dəstək göstərmək lazımdır ki, bizim həyat keyfiyyətimiz pozulmasın. Ya nə bilim təşviş pozuntumuz var, yuxu pozuntumuz var. Nə qədər təsir edər bizim gündəlik həyatımıza, iş həyatımıza, təhsil həyatımıza? Eyni bir şeydir. Sadəcə diaqnozlu uşaqlara bir qədər fərqli yanaşır valideynlər, amma nəzərə almalıyıq ki, tipik, neurotipik insanlarda bu cür problemləri ola bilər. Ümumiyyətlə valideynlərin motivasiyası çox önəmlidir. Ananın xüsusən motivasiyası, ananın ruh yüksəkliyi mən düşünürəm ki, uşaqların təlimini çox böyük bir faizlə təsir edir. Ən azından baxın, praktikamda belə bir кейs paylaşmaq istəyirəm. Düzdür, spektr pozuntusu yoxdur, Down sindromu olan 2 uşaq gəlib. Demək olar ki, yaşıd, demək olar ki, eyni vaxtda gəldilər, 2-3 həftəlik aralıqlarla. Deməli, birinin anası gənc idi, 19 yaşı var idi. Çox erkən ailə qurub və ilk uşağı Down sindromu. Fərqində deyil, başa düşmür. Nə mənada? Yəni bunun bir sindrom olduğunu, bütün ömür boyu davam edəcəyini. Deyir ki, mən inanıram düzələcək, siz mənə nə deyirsiniz, düzələcək. Bu modda davam edirik. Digərisi 3-cü uşağıdır və qadının 40 plus, yəni 40 üstəgəl yaşı var və o qadın durmadan oturub uşağını gözlədiyi zaman ancaq həyatından gileylənir. Allah məni cəzalandırdı, mənə niyə belə uşaq verdi, ayağımda qalacaq falan. Yəni həmin valideynlə söhbət gedir. Və bir neçə il keçdi. Həmin o birinci dediyim valideyn uşağı hal-hazırda məktəbə gedir. Çox yaxşı vəziyyətdədir. Bir Down sindromu olaraq çox yaxşı vəziyyətdədir. Amma digər uşaq isə hələ də təlimlərdədir və hələ də özünə xidmət bacarığı belə öyrənə bilmir. Tamam, bəli, uşaqlar bir-birindən fərqlənir əlbəttə, amma ananın siz dəstəyi, biri onu ortama çıxarmaqdan utanır. Digərisi onu durmadan sosial çevrələrdə, hər yerdə, əyləncədə, kinoda şeydir. Baxın, bu önəmli faktordur və istəyirəm bunu sizin ağzınızdan eşitdim ki, yəni uşağını evdə saxlayan valideynlər var, gizlədən valideynlər var. Siz inanırsınız qohumlarından falan, ümumiyyətlə uşağın varlığını gizlədən valideynlər var ki, heç kəs bilmir. Bu cür ailələr var. Tamam, ananı başa düşməyə çalışıram, başa düşmək lazımdır, çalışmaq lazımdır. Bu çox ağır bir prosesdir. Amma sosial aktivliyin uşağa nə qədər müsbət təsir etdiyini yəqin ki, siz daha yaxşı izah edərsiniz. Bəli, bu gün biz uşaqları gizlətsək evdən, sabah o danışdığımız müstəqil həyatdan söhbət gedə bilməz. Uşaq vaxtından bu uşağı cəmiyyətə qazandırmaq lazımdır. Bu həm də təhsil sistemində də formalaşmalıdır. İnklüziv cəmiyyət, bilirsiniz, inklüziv təhsildən başlayır. Əvvəlcə bağçalar olmalıdır xüsusi uşaqlara, sonra məktəbə, sonra universitetə, kimsə kollecə, kimsə məktəbi bitirib peşə həyatına başlamalıdır. Birdən-birə biz bu etapları ötürsək, uşağı evdə saxlasaq, təbii ki, sonra uşaq 16 yaşında birdən-birə cəmiyyətə qarışa bilməyəcək. Bu etap-etap olmalı bir məsələlərdir və bütün araşdırmalar onu sübut eləyir ki, autizmli uşaqlar, fərdlər tipik yaşlılara arasında daha yaxşı inkişaf edir. Bu bütün dərəcələrə aiddir. Yüngül dərəcələr lap neurotipik vəziyyətinə yaxınlaşır. Orta dərəcə yüngülə gəlib çıxa bilir, ağır dərəcə ortaya. Yəni bu sübut olunmuş bir
bir şeydir, elmi araşdırma, əsaslı. bəli, elmi əsaslı bir şeydir. Ona görə uşağımızı gizlətmək əvəzinə tipik yaşıtları olan meydançalara aparmaq lazımdır, nə bilim teatra. Asan deyil. Mənim övladım var, Rafael. Asan deyil onunla teatra getmək, nə bilim hansısa bir aktivitelər eləmək. Çünki sosial bariyerlər var. Cəmiyyət qəbul eləmir bizi. Bir artıq səs, bir artıq hərəkət pis baxışlara, nə bilim qınağa, deyinmələrə səbəb olur. Amma biz ana olaraq onların hamısına qulağımızı qapatmalıyıq. Eyni şəkildə mənim oğlum diqqət hiperaktivite pozuntusuna əziyyət çəkir. Yəni klassik bir. Amma mən də indiyə kimi ona dərman verməmişəm. Bəzən bunu valideynlərə deyəndə, bəzən də valideynlər bunu aparıb həkimlərə deyəndə, həkimlər çox böyük bir şeylə qarşılaşırlar. Yox, dərman mütləq atmalısınız. Amma mən atdırmamışam, 6 yaşı var. Biz ilk dəfə teatra gedəndə o 18 aylıq idi. Və 3 dəqiqə falan oturduq tamaşada və bu 3 dəqiqə bu gün gəlib hardasa 1 saata yaxın o çox rahatlıqla teatra baxa bilər. Amma bu 5 illik bir əziyyətin nəticəsidir. Səbir, əziyyət. Biz oyunlar oynayırdıq. Məsələn, evdə yemək, diqqətini korreksiya etmək üçün aktual şeylər edirəm də. Məsələn, nə bilim, makaron içinə ət qoyuram. Mənim indiyə kimi yadımdadır ki, ilk dəfə bunu ona öyrətmək üçün 3 makaron cəmi səbri çatmışdı. Bu gün 40-50 makaronaya o oturur, səbirlə eləyir. Və bu birdən-birə olmur. Bunun üçün illər gərəklidir ki, uşaq adaptə olsun. Eyni şəkildə spektr pozuntusu və çox önəmli bir cümlə var. Əsmər xanım, diaqnoz qoyula bilər, amma diaqnozun təsdiqi başqa şeydir də. Valideynlər diaqnoz qoyulanda bunu tam təsdiq kimi qəbul edir. Çünki uşaq psixologiyası plastikdir və bu diaqnoz ağırdan yüngülə doğru gedə bilər. Çox bəsit, hətta yüngül əlamətlər belə görsənə bilər. Ona görə valideynlər çox təşviş və həyəcan keçirdilər. Təlim nəticəsində, yəqin siz də təsdiqləyirsiniz ki, diaqnozun dərəcəsi, dəstək dərəcəsi azala bilir. Bu da yenə də çox rastlaşdığımız problemlərdir. Valideynlər diaqnozu alırlar. Sonra uşağın vəziyyəti yaxşılaşdıqca başlayırlar həkimi qınamağa. Ay filan həkim səhv diaqnoz qoydu. Bizdə autizm deyilmiş, nə bilim, savadsızdır filan. Həkimlər də bu şeyləri eşidirlər. Sabah qarşılarına 1 yaşlı uşaq gələndə bütün autizm əlamətlərini görürlər, amma qorxurlar təsdiqləməyə. Bəli. Çünki valideynin sonrakı o gedib digər valideynlərə onu pisləməyindən çəkinirlər. Amma yenə də həkim məlumat verə bilər ki, baxın, sizin övladınızda autizmin bütün əlamətləri var. Bəli. Ola bilər ki, bu klassik autizmdir. Ola bilər ki, indi bilirsiniz, həkimlər arasında, valideynlər arasında mənə də çox yazırlar. Ekran məruziyyətinə uğrayıb uşaq, uyaran əksikliyi ola bilərmi? Ola bilər. Ola bilər. Əgər sizin övladınız 1 yaşda bütün autizm əlamətlərini göstərir. İndi bunun səbəbi genetikadırmı, uyaran əksikliyidirmi, ya başqa bir faktordur. Bunun sizə heç bir fərqi olmamalıdır. Bu elmi araşdırmalar üçün olan bir məsələlərdir. Siz bir valideyn olaraq bu gün var olan autizm əlamətlərini azaltmağa çalışmalısınız təlim yolu ilə. Sabah azalarmı? Övladınız autizmlə, yəni belə deyək, autizmlə çıxmaq olmur. Amma bu uyaran əksikliyidirsə, 6 ay, 1 il təlimlərdən sonra təbii ki, uşaq neurotipik vəziyyətə gəlib çıxacaq. Gəlib çıxarsa nə yaxşı, sevinərsiniz, deyərsiniz ki, dost-tanışa autizm deyilmiş, uyaran əksikliyimiş və təlimlərlə biz bu yolu qət elədik. Yox, autizm olarsa yenə də qazanan tərəf siz olursunuz. 1 yaşında almısınız diaqnozu, erkən müdaxiləyə başlamısınız. Övladınızın o diaqnozla çata biləcəyi ən yaxşı vəziyyətə çatacaqsınız. Eynən. Bir də ki, məsələn, müəyyən bir bazaya görə valideynlər aldanır. Mən buradan da valideynlərə səslənirəm. Məsələn, diaqnoz qoyulur, uşaq təlimlərə gəlir. 3-5 dənə söz öyrənir. Valideynə elə düşünür ki, o söz bazası artıq yaxşıdır uşağım, ehtiyac yoxdur və bu gün qarşı valideyn hansı uşaqda bunu görəndə fikirləşir ki, bunları deyirsə sən uşağın yaxşıdır da. Bax biz getdik təlimlə bunu öyrəndik. Sən uşağın autizm falan deyil. Yəni bundan qaçın. Yəni bu cür məlumatları əziz valideynlər ya mütəxəssisdən öyrənin və yaxud da həqiqətən də araşdırın, əsaslı məlumat toplayın ki, bu nə ilə bağlı ola bilər. Yəqin siz də görmüsünüz. İnternetdə müxtəlif videolar var. Həkimlər, mütəxəssislər qoyurlar. Uşaq gəlir ağlaya-ağlaya, sonra 10 seans sonra nə bilim adın nədir sualına cavab verir. Mən onunla 3 ildir rəsmi belə mübarizə aparıb. Bəzi mərkəzlər ümumiyyətlə məndən kontaktları yoxdur. Səbəb bunu ortaya qoymuşdum. Altına da yazırlar ki, uşaq gələndə belə idi. Baxın, autizmi geridə qoydu. Autizm sağaldı. Ağlamaq ayrılıq təşvişinin əlamətidir.
güvənsiz bağlanması olan uşaqlar avtomatik olaraq bir məkana gələndə ağlayacaqlar və o məkana istər-istəməz bir müddətdən sonra alışacaq, öyrənəcək və avtomatik olaraq sakit duracaq. Yəni bunun avtizmlə heç bir əlaqəsi yoxdur. Bu irəliləyiş deyə əlaqəsi yoxdur. Ümumiyyətlə bir də bu məsələdən danışım. Bəli, bilirəm siz bir ana kimi övladınızı şəxsi səhifədə görüntüsünü paylaşırsınız, şəxsi ana kimi. Amma məsələn etik olmayan məsələlər var. Gündəmdə o gün bir məsələn həkim görürəm, həkim uşağı otuzdurur və üzünə telefon tutub baxın, ay cəmaət, bu avtizmlidir. Əziz valideynlər, onlar bir şəxsiyyətdilər. Yəni bu onlara nə qədər pis təsir edəcək, valideyn bunu anlamalıdır və xüsusən də əvvəl və sonra videolarında o uşaqları paylaşmaq, eləmək, bunlar heç birisi etik deyil. İndi hələ ki bizdə belə bir qayda qanun yoxdur, bunu edirlər və valideynlər də buna inanır. Başa düşürsüz? Ağlayır, ağlamır. Deyirlər. Mən səhifədə Rafaeli göstərirəm. Amma görərsiniz ki, məsəl üçün səhifədə Rafaelin heç bir davranış problemlərini və yaxud da ciddi stereotip hərəkətlərini göstərmirsiniz, bəli. Göstərmirəm və bu da valideynlərdə bəzən çaşqınlıq yaradır. Yazırlar, "Ay, Rafael avtizmə heç oxşamır." Deyirəm, bəli, səhifədən oxşamaya bilər. Çünki mən onun səhifədə məqsəd onun avtizmin bütün əlamətlərini göstərmək, onu belə şəkildə təqdim eləmək deyil. Mənim məqsədim insanları maarifləndirməkdir. Və Rafael bəli o səhifənin simasıdır. Və mənim məqsədim bilirsiniz nədir? Gələcəkdə Rafael böyüyəndə avtizmdən utanmasın. Eynən. Hansısa bir ortama düşəndə fəxrlə deyə bilsin ki, baxın mənim belə bir problemim var, mənim belə bir dəstəyə ehtiyacım var. Yəni istəyirəm ki, bizim cəmiyyət ona gəlib çıxa bilsin. Çünki məsələn mən izlədiyim böyük avtizmli şəxslər öz avtizmindən utanmırlar. Avtizm cəmiyyətinin üzvüdürlər. Rahat bir şəkildə deyirlər ki, bizim bu dəstəyə ehtiyacımız var. Bu Azərbaycanda belədir yoxsa? Yox, təəssüf ki, Azərbaycanda belə Çünki deyil. çox təəssüf. Azərbaycanda böyüyüb ünsiyyəti elə ya belə düzələn, iş həyatı olan, ailə həyatı quran insanlar əksinə avtizmi gizlədirlər. Bəli. Amma kaş ki bunu paylaşa bilsələr. Məsələn mən bu günləri diqqət hiperaktivite pozuntusu olduğunu qeyd edirəm və valideynlərdən nümunə çəkirəm. Çətinliklərimi başa salıram məsələn və o uşaqlar çox gözəl başa düşürəm onlar nə hiss eləyir. O hərdən oradan bura, buradan bura tullanırlar uşaqlar. Valideyn başa düşmür də. Hətta qıraqda tərbiyəsiz, uşaqlarına şiddət göstərənlər var. Məsələn onlar başa düşmürlər ki, bir diqqət hiperaktivite pozuntusunun o atakları gələndə o necə ruhən necə hiss edir, onu başa düşmək lazımdır. Çox sağ olun Əsmər xanım gəldi. Əslində bu mövzu düşünürəm ki, bir də sizlə görüşəcəyik. Çünki bu ümumi suallardan ibarət idi. Biz həmişə ümumiyyətlə bir podkast çəkməmişdən qabaq bizim valideyn qruplarımız var. Onlara bildiririk və onlar həqiqətən çox maraqlı suallar, yəni onları maraqlandıran içdən suallar verirlər. Bu görüşümüzdə istədim mən ümumi məlumat verim, amma gələn görüşümüzdə həqiqətən deməyə çəkinən, ümumi sosial olaraq yazan valideynlər var ki, onlar yazmırlar. Sadəcə bizə gizli bildirirlər ki, bunu da soruşun, bu məlumatı alın. Mən çox istərdim ki, biz də onlarla müzakirə edək və həqiqətən sizi təbrik edirəm. Düşünürəm ki, belə deyək də, Rafael çox şanslıdır ki, sizin kimi valideyni var. Dəqiqliyinə öyrənir və əminəm ki, Rafaeldə nəzərdə tutduğunuz hər şey inşallah ki, çatacaqsınız. Siz analara son olaraq nə demək istəyirsiniz? Xüsusən avtizm spektr pozuntusu əlamətləri görən və diaqnozu övladı olan analara. Mən istər bloq üzərindən, istər dəvət aldığım bütün podkastlarda bunu deyirəm. Bu yolun əsas türklər püf nöqtəsi qəbullanmadan başlayır. Övladınızı qəbul edin, olduğu kimi sevin və ehtiyacı olan hər bir dəstəyi göstərin. Onda o gözlədiyiniz uğuru əldə edərsiniz. Çox sağ olun. Təşəkkür edirəm.